Ağdamda partlayış, xəsarət alan var, araşdırma aparılır. Ağdam rayonunun işğaldan azad edilmiş Sarıcalı kəndi ərazisində detonator partlaması nəticəsində mina təmizləmə agentliyinin əməkdaşının xəsarət alması faktı ilə bağlı araşdırma aparılır. Telegraf.com xəbər verir ki, bu barədə Ağdam rayon prokurorluğu məlumat yayıb. Bildirilib ki, aprelin 6-sında Ağdam rayonunun işğaldan azad edilmiş Sarıcalı kəndi ərazisində bir nəfərin partlayış nəticəsində xəsarət alması barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinin əməkdaşı 2000-ci il təvəllüdlü Piriyev Anar Mürşidoğlunun ərazidə mina təmizləmə işləri aparan zaman alışdırıcı kapsulun partlaması nəticəsində xəsarət alması müəyyən edilib. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, digər zəruri prosesual hərəkətlər aparılıb. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır.